üçün gündəlik xəbərlərini izləyirsiniz. AXCB fəalı dövlət tərəfindən təmin olunan vəkildən imtina etdi. Siyasi məhbus Fuad Qəhrəmanın həyat yoldaşı yazısı Zümrüd Yağmur övladları ilə hədələnir. Rusiya prezidenti Azərbaycana səfərə gəlib. Hansı məsələlər müzakirə olundu? Bugün bunlardan danışırıq. Günün digər xəbərlərini də diqqətinizə çatdıracağıq. Bizim də qalın. Rusiya Federasiyasının prezidenti Vladimir Putin sentyabrın 27-də Azərbaycan Respublikasına işgüzar səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Hava Limanında Ali Qonağın şərəfinə Fəxri Qarovul dəstəsi düzülüb. Rusiya Federasiyasının prezidenti Vladimir Putini hava limanında Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Xələf Xələfov və digər rəsmi şəxslər qarşılayıblar. AXCB sədrinin müavini siyasi məhbus Fuad Qəhrəmanın həyat yoldaşı yazan Zümrüd Yağmur övladları ilə təhdid olunur. Bu barədə onun özü Facebook hesabında yazıb. İllərdir bu ölkədə olanlara qarşı hakimiyyətin ədalətsiz idarə etməsinə, yaramazlığına, haqsızlığına və talançılığına qarşı yazıram. Hətta İlham Əliyevə açıq məktub belə yazmışam. Amma bir dəfə də olsun, nəsə təhqir və ya kiminsə ailə üzvlərinə yönələn hədiyan, qıcıq doğuran söz yazmadım. Çünki məni kimin necə uşaq olduğu və ya kimin necə ata, necə ana olduğu da maraqlandırmayıb. Bəs sizin Yemen mövzularım maraqlandırır? Niyə onların adını çəkirsiniz? Hansı məmurdur o deyən ki, ləyaqətlə mübarizə aparmaq lazımdır. Budur sizin ləyaqət anlayışınız, mən övladlarımla hədə gəlirsiniz. Ləyaqət və şərəfdən dəm vuranlar, özünüzə gəlin. Hər şeyə sahib olmaq olar, pula, gücə, hakimiyyətə. Amma hər nə qədər də olursa olsun, bir olmaz nöqtəsi olmalıdır axı. Xarici İşlər Naziri Elmar Məmmədyarov BMT-nin Baş Assambleyasının 73-cü sessiyası çərçivəsində Nyu-Yorkda bir sıra həmkarları ilə görüşüb. Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən daxil olan məlumata görə, Elmar Məmmədyarov Birləşmiş Ərəb Əmirliklərinin Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Naziri Şeyx Abdullah bin Zayed Əl-Nəhyan, Qırğız Respublikasının Xarici İşlər Naziri Elnar Abdullayev və Hondurasın Xarici İşlər Naziri Maria Dolores Aguera Lara ilə bir araya gəlib. Görüşlər zamanı ölkələr arasında əməkdaşlığın inkişaf etdirilməsi perspektivləri, beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı əməkdaşlıq və dəstək məsələləri, eləcə də BMT Baş Assambleyasının 73-cü sessiyasının gündəliyi üzrə maraq doğuran məsələlər müzakirə edilib. Bakı Apellyasiya Məhkəməsi AXCB Gənclər Komitəsinin üzvü Fuad Əhmədlinin şikayətinə ilkin baxış olub. Fəalın atası Zəfər Əhmədli müsahibəsində bildirib ki, vəkil Əsəbəli Mustafayev vəkillik fəaliyyətindən bir il müddətində uzaqlaşdırıldıqdan Fuad Əhmədli müdafiəsiz qalıb. Açılış iclası idi və orada Fuad dedi ki, özü məsulların müdafiə edirəm. Dediyiniz kimi, onun vəkili Əsəbəli Mustafayev idi və o vəkillər kollegiyasından uzaqlaşdırıldıqdan sonra Fuad müdafiəsiz qalmışdı. Ona görə də Fuadla mən özümə də məsləhət gördüm ki, desin ehtiyac yoxdur, dövlət tərəfindən olunmuş vəkilə. Amma sonra prokuror məsələt qaldırdı ki, yox, hər halda biz dövlət hesabına vəkillə təmin edək. Hakim də razılaşdı bununla. Yəni, məsləhət təşəndən sonra Fuad da razılaşdı ki, yaxşı təyin olunur olursun. İkinci iclas, məhkəmə ikinci iclası ayın 4-də saat 16-15-də davam edəcək. Deməli, Fuad ceza müddətinin 3-də 1-in çəkməyi ilə əlaqədar kandidaturaya buraxılması əlaqədar müraciət eləmişdi və bu müraciətə də baxılmışdı məhsə daxilində, ceza sifon məhsəsinin daxilində, Suraxanın məhkəməsi baxmışdı. Dünya bazarda neftin qiyməti sürətlə artmaqda davam edir. Artıq Brent markalı neftin qiyməti 80 dollara keçib. Ekspertlər düşünür ki, neftin qiyməti 100 dollara ötəcək. Kanal 13 bu haqda iqtisadçı ekspert Samir Əliyevin fikirlərini öyrənir. Neftin qiyməti qalxa-qalxa gedir və bir neçə gündə 80 dollarlıq həddə ötüb keçib və baş verən proseslər sonunda neftin bahalaşacağına bağlı fikirlər səslənir, hətta onun 100 dollara qədər çatacağı fikirlər səslənir və bu da məhsuslandırılır ki, Trump İranı sıxdıqca İran Hörmüz körfüzünü körfəzini daha doğrusu bağlaya bilər və bu da neft bazarında qiymətlərin kəskin artmasını gətirib çıxara bilər. Çünki bir sıra ölkələr Qətərdən tutmuş, yəni hətta Səudiyyə Ərəbistanı özü və bu körfəz vasitəsilə əhəmiyyətli dərəcədə neft ixrac edilir dünya bazarına. Sinoptiklərin havanın pisləyəcəyini, fasiləsiz yağışdan yağacağını bildirirlər. Keçən gün yağan yağışlar Bakının iflic vəziyyətə qoymuşdu. Bəs sakinlər növbəti yağışa hazırdır mı? Bakı növbəti yağışlara hazırdır mı? Məncə yox. Niyə görə yox? Çünki şəhərdə gördüyüm qədəri ilə heç bir
Yəni necə deyim, kanalizasiya sistemi, necə deyim, bu sistemlər tam hazır deyil də. Yəni gördüyümüz Facebookda gördüyümüz videolardan belə şey çıxartmaq olar ki, məsələn gördüm ki, Əcəmi metrosuna su daxil olur. Nə bilim, Bakı basının içinə su daxil olur. Bu həqiqətən biabırçılıqdır. Ona görə də bunu ciddi bir şəkildə nəzərdən keçirmək lazımdır bu problemləri. Və həllinə yatırım yapmaq lazımdır, türklər demişim. Mənim fikrimcə yox, hazır deyil. Çünki dövlətimiz, prezidentimiz Bakının düzəlməsinə çox pul ayırır. Amma bəzi insanlar, yüksək vəzifədə oturan insanlar bu pulu yeyirlər, yəni başqa şeylərə xərcləyirlər. İnsanlar çoxsu işə gedir, eləyir, amma yolları su basır, eləyir. Yəni bir çox səbəblərə görə çox adam işə gecikir, tələbə adam dərsinə gecikir, marşrutların düzgün işləməməyi və s. bu cür kimi şeylərə görə mənim fikrimcə hazır deyil. Xeyr. Çünki ona görə ki, düzgün sistemin qurulmaması. Kanalizasiya sisteminin yaxşı olmaması, necə tələbələr var, işçilər var, işinə gedir, rahat işinə gedə bilmir. Ona görə də xeyr. Bakı nəinki növbəti yağışa, Bakı heç nə hazırdır. Sizcə Bakı növbəti yağışa hazırdır? Yox, hazır deyil. Çünki yolların vəziyyətini biz gördük də, ən axırıncı bu yağışda. Yəni ona görə hazır deyil mənim fikrimcə. Bakı növbəti yağışa məncə hələ hazır deyil, çünki keçən və yağan birinci yağışdan gördük Bakımızın kanalizasiya sistemini, suların hara axıb gedəcəyini. Sular bizdə də hər şey tərsinə işləyir. Sular kanalizasiyaya axıb getməkdən kanalizasiyadan şəhərə axırdı. Yəni o günkü yağışdan Venesiyanın kiçik Venesiya yarandı Bakıda. Belə. Yəni qısaca şəhərimiz hələ ki məncə hazır deyil. İstəsələr hazır eləyə bilərlər, amma hazır deyil. Bu gün olan xəbərlər bu qədər. Sabah eyni vaxtda görüşmək ümidi ilə salamat qalın.